İqtisadiyyat sahəsində yazan media mənsubları üçün ixtisaslaşmış təlim keçirilib. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Medianın İnkişafı Agentliyinin birgə təşkilatçılığı ilə başlanan təlimdə yazılı və elektron kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak ediblər. Təlimdə media nümayəndələri üçün dövlət əmlakının özəlləşdirilməsi və daşınmaz əmlakın qeydiyyatı, eləcə də mülkiyyət hüququ mövzusunda dövlət xidmətinin mütəxəssislərinin çıxışı və şərhləri dinlənilib. Jurnalistlərin sualları cavablandırılıb. Əmlak məsələləri dövlət xidmətinin rəis müavini Rüstəm Şahbazı və Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmayılov təlimin məqsədi barədə danışıb. Sonda təlim iştirakçılarına iştirakla bağlı sertifikatlar da təqdim edilib. Sertifikat alanların sırasında Azərbaycan televiziyasının əməkdaşı da var.